Moskvada Rusiya prezidenti Vladimir Putin, Azərbaycan prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyanla 4 saatə də keçirdiyi görüş bizim üçün müsbət nəticələr vəd edir. Politoloq Elxan Şahinoğlu hesab edir ki, Azərbaycanın tələbi və şərti əvvəlcədən açıq-aydın ortadaydı. Ona görə də görüşdə konkret hədəflər müəyyən edildi. Müzakirə olunan məsələlər Azərbaycanla Rusiyanın maraqlarına tam cavab verdi. Ermənistana gəlincə Paşinyan öz hökumətini qoruya bilsə, koalisyon hökuməti formalaşırsa başqa şəkildə, artıq Azərbaycanın tələb və şərtlərini yerinə yetirmək məcburiyyətində qalır. Çünki iki böyük qonşusu ilə həm 10 milyonluq Azərbaycan və 83 milyonluq Türkiyə ilə artıq düşmənçi mövqeyin uçuruma apardığını artıq anlamalıdır. Yəni, iki böyük qonşu ilə münasibətlərini normallaşdırmadan Ermənistan gələcəyi yox. O ki, qaldı Dağlıq Qarabağ. Dağlıq Qarabağ Azərbaycan ərazisi kimi dünyada tanınıb. Rusiya da artıq bunu belə tanıyır. Ya Ermənistan nə istəyib istəməməsi bizim üçün maraqlı deyil. Bildirildi ki, Moskva səfəri çərçivəsində Azərbaycan və Rusiya prezidentlərinin ikili görüşündə sülhməramlıların missiyası müəyyən edildi. Politoloq Eldar Namazov Moskva görüşünün ümumi mahiyyətini yüksək qiymətləndirdi. Bildirdi ki, danışıqlardan məlum oldu ki, iki ölkə liderləri İlham Əliyev və Putin görüşdə eyni gündəliklə çıxış etdilər. Paşinyan isə yenə də dərsə hazırlıqsız gələn şagird kimi gündəmdən düşən məsələlərin üzərində dayandı. O məsələlər indi nə Azərbaycanı, nə Rusiyanı o qədər də maraqlandırmış. Və Ermənistanın baş naziri də ki, bunu gizlətmirdi. Mətbuat konfransında açıq dedi ki, bu məsələlərlə bağlı biz heç bir razılığa gələ bilmədik. Yəni, onların gündəliyində olan, onlar vacib saydıq məsələlər. Mesaj atdı ki, biz bu məsələləri Ermənistan olaraq Minsk qrupunun həmsədrləri formatında müzakirə etməyə hazırıq. Yəni, faktik olaraq Putinə və İlham Əliyevə dedi ki, sizlə bu məsələləri biz həll edə bilmiriksə, biz gedib Amerikanın, Fransanın ətəyindən yapışacaq ki, onlarla bu vaxtda danışaq. Bu da çox cılız və geri-ciddi görünürdü. Paşinyanı biz bilirik ki, o siyasətdən də uzaqdır, diplomatiyadan uzaq bir adamdır. Və həmin görüşü mən belə xarakterizə edirəm ki, orada iki prezident, iki güclü dövlətin lideri və bir dənə şikayətçi iştirak edirdi. Paşinyanın ATƏT-in Minsk qrupunun həmsədrlərinin məsələyə cəlb edilməsi fikrindən sonra status məsələsini ortaya atmasını siyasətçilər absurd hesab edirlər. Bildirirlər ki, görüşü hazırlıqsız gələn baş nazir anlamalıdır ki, Dağlıq Qarabağ Azərbaycanın ərazisi olduğu üçün status mövzusu bizim üçün çoxdan qapanıb. Status məsələsini gündəmdə ona görə saxlamaq istəyir ki, Paşinyan. Erməni auditoriyasına göstərsin ki, hələ məğlub olsalar da müharibədə, amma istəklərindən vaz keçmirlər. Dağlıq Qarabağın nağısı müstəqilinə görə çalışacaqlar, amma artıq yəni, qatar gedib, yəni məğlubiyyətə uğrayıblar, böyük itkilər verir. Mümkün deyil məsələn, müzakirəsi təəssüflə qeyd etdi ki, əsirlərin dəyişdirilməsində və status məsələsində irəliləyiş yoxdur. Ola da bilməz. Dövlət başçısı İlham Əliyev də vurğulayıb ki, 10 noyabrdan sonra əli silahlı ələ keçirilən separatçı bizim üçün artıq əsir deyil, dəyişdirilməz, o terrorçudur, mühakimə olunmalı. Bir sözlə, Paşinyanın Qarabağın statusu, hərbi əsirlərlə bağlı məsələyə toxunması Ermənistan əhalisini sakitləşdirməyə hesablanıb. Bu isə o deməkdir ki, baş nazirin Azərbaycanla hesablaşmaqdan başqa çıxış yolu yoxdur.